kasıtmağaysa, navar nə yox? Kasıb elə kasıbdır. Yenə moykada işləyirsən eləmi? Burada nə varsa, gəl avtobus görsən, moykaya geçsən. Ay yazıq, ay yazıq. Ay kasıb, ay kasıb. Heç olmasa yorulun mənim, 30 qəpik verimdə getməyə yorulun. Sən nə bu ölkə maşın qoymaq olmur. Yan ki bu qaçırdılar. Köpək oğlu. Ha indi moykuya getsən yolu pulun varmı 30 qəpik verim.